Meymun çiçeği xəstəliyindən indiki adı ilə desək Mpox xəstəliyindən söhbət gedə bilər ki, onun zamanında diaqnostikumları tədarük edilmişdi, müalicəsi üçün dərmanlar gətirilmişdi və bizim COP29-da gələcək qonaqlarda şübhəli hallar olarsa onların aşkar olunması və müalicə olunması üçün tam imkanımız var. Bundan başqa digər xəstəliklər unutmamalıyıq COVID-19, hansı ki yenə də aktualdır, yenə gündəmdədir. Onun diaqnostikasıdır, qripdir və digər, Vüqar müəllim də qeyd edib, respirator xəstəliklərdir ki, onların diaqnostikası üçün lazım olan diaqnostik testlər mövcuddur, gətirilibdir. Növbəti məsələ bu COP29 tədbirinə gələn qonaqlarla rastlaşa bilən bizim əhalimiz, bu COP29 tədbirində xidmət göstərən vətəndaşlarımız ola bilər. COP29 tədbiri zamanı digər hər hansı bir yerlərdə, ticarət yerlərində, muzeylərdə, yaxud da ki, başqa yerlərdə rastlaşa bilən bizim vətəndaşlarımıza müxtəlif xəstəliklərin keçməməsi məqsədi ilə Səhiyyə Nazirliyi qrip əleyhinə peyvənd, yüksək keyfiyyətli qrip əleyhinə peyvənd sifarişlə əldə edibdir. Bütün dövlət ilkin səhiyyə xidməti müəssisələrinə, poliklinikalarına paylanılıbdır. Bundan başqa müxtəlif COP29 tədbirində xidmət göstərəcək qurumların əməkdaşları üçün peyvəndləmənin aparılması üçün də paylanılıbdır. Məqsəd həm bizim vətəndaşlarımızın mövsümü qrip xəstəliyindən qorumaqdır. Hər il olduğu kimi keçən ildə bu olmuşdu, ondan əvvəlki ildə olmuşdu. Bundan da başqa bu il gələn çoxsaylı qonaqların arasında respirator xəstəliklər, qrip və qripə bənzər xəstəliklər olarsa, bizim vətəndaşlarımıza bunun keçməsinin mümkün qədər qarşısının alınmasıdır.